Sərbəst güləş üzrə Azərbaycan millisinin kapitanı Acəliyev Rumıniyada keçiriləcək Avropa çempionatını buraxacaq. 3-qat dünya və 4-qat Avropa çempionu bildirib ki, apreldə Bakıda təşkil olunacaq Avropa Olimpiya Təsnifat turnirinə hazırlaşmaq məqsədi ilə Xorvatiyada keçiriləcək Zagreb Open-a və Buxarestdə baş tutacaq Avropa çempionatına qatılmayacaq. Məqsədim Paris 2024 yay Olimpiya oyunlarına lisensiya qazanmaqdır. Bu yüzden Avropa Olimpiya Təsnifat turnirinə hazırlaşıram deyə İdmançı qeyd edib. Avropa Olimpiya Təsnifat turniri aprelin 5-7 aralığında Bakıda təşkil ediləcək.